Size yenice gelmiş kinkan ağızlarımızı təqdim edemek istedim. Gördüğünüz kimi meyveleri üstünde. Böyük ağızdır. Üzerinde təqribə 1 kilodan artık 2 kiloya yaxın meyvesi olar təqribə. Ağızlarımızı görürsünüz. Məhsul qədər gətirib ki, budaqlar başlarına əyibdir. Məhdud saydadılar. Almaq istəyən müştərilərimiz mağazamıza yaxınlaşıb, əldə edə bilərlər. Boylar təqribən metr yarıma yaxın olar. Hardasa 1 metr, 20, 1 metr 30 santi ətrafında.